Salam, xoş gördük. Veriliş boyu ölkə gündəmindən və həqiqətlərindən danışacağıq. Özünü həqiqət kimi göstərmək istəyənlərin qeyri-həqiqiliyindən danışmağa da ehtiyac var. Olmasaydı inancı heç danışmazdın. Ataların belə bir sözü var. Kimin nəyi yoxdursa, ondan danışır. Başından və əndazəsindən böyük danışanların telekanalını, əgər buna telekanal demək mümkünsə də, tutub alırlar adamın əlindən. Bir neçə il o qapı sənin bu qapı yuxarılarını gəzdirirlər. Daha sonra senzura çərçivəsində bir meqafon yaradıb verirlər adamın əlinə. Ki, qışqır baxır. Ayamanda Əl Kərimli, Cəmil Həsənli, Orduxan, Tural kimi müxalifətçilər Azərbaycanı ermənilərə satdı. Ermənistanın da başı özünə qarışmışkən heç ananın yeri deyil. Bəs yaxşı, Azərbaycanı erməniləri gətirib burada sığınacaq verib, bəhbəhlə qarşılayanda, utanmadan şəkil çəkdirib saytlarda tirajlayanda, bu jurnalistiklərin gözlərindəki eynəyin üstünü basan toz duman nəsə həqiqəti qığıldadan bir iki nəfər görən kimi əşə çəkildi. Bəslər gözü açılan bu şəxslərin də ağızları bağlanmır ki, bağlanmır. Öz vaxtında vaxt tapıb özünə hörmət qoymağı bacarmayan Mirşahin Ağayev də Mirşahinin vaxtı adlı verilişində elə hey verir və söz nə bilim nə. Aşbanın Azərbaycandakı nümayəndəliyinin Azərbaycan otellərinin birinin qarşısında qarşılaşdığı mənzərəni dilə gətirməsi bütün ölkəmiz adına biabırçılıqdır. Ancaq məsələni ümumi kontekstdən çıxaran Mirşahin Ağayev israrla xarici qonağın qapısına dayanan iki qadının Azərbaycanlı olmasını bildirir və bundan utanc hissi duyması gərəkən məhz müxalifətçilərin olduğunu qeyd edir. Bir dəqiqə, elə Mirşahinin dili ilə desək, otelləri bilirikdə. Orada pullu xidmət göstərən qadınların da xaricdən gətirildiyini də bilirik. İnsan alverinə qarşı mübarizə idarəsinin bilavasitə məşğul olması gərəkən bu məsələnin dərinliyinə gedib boğulmaq istəməyən Mirşahin Ağayev öz həmkarının yataq otağı kameraya çəkilib TV-lərdə yayınlananda padoş dərisinin altında gizlənən kişilik damarı deyəsən indi tutub. Əşi, Mirşahin də özünü kral sayır. Daha bilmir ki, Azərbaycan xalqı kralı nə sayır və yaxud da ümumiyyətlə saymır. Tanıdıq, sənlə həmin Mirşahinsən. Açıqcası, etiraf etmək istəyirəm ki, Real TV Fred çıxdığı ilk reportajının yayınlandığı günə qədər haradasa içimizdə 1% də olsa ümid var idi. Bəlkə bu dəfə qarşımıza tamam başqa bir televiziya layihəsi çıxar. Adında Analitika və Təhlil Mərkəzi yazılan Real TV-nin reallıqları işıqlandıracağına dair olan ümidlərimiz də elə ilk gün canlı yayına çıxdığı dəqiqədən paramparça oldu. Reallığı işıqlandıracağını vəd edən kanal rəhbərliyi elə şəxsən Mirşahin Ağayev efirə çıxar-çıxmaz ilk verilişini xaricdə yaşayan Azərbaycanlılara, Azərbaycan hakimiyyətinə müxalif olan şəxslərə həsr etdi. Olsun, qara piyarın özü belə reklamdır deyib, ona da elə xaricdəki gənclərə də uğurlar arzulayıq. Adrəyə gəliblər. Turaşkin başımızı dürtmüşük ola. Elə bilirik ki, səmişik. Abbasqulu bəy bizdə sir qoymadı Kərbəlayı. Qarabağlarda bənd olmayıblar. Görürsən arası oxulublar, lap bırnımızın ucuna. Mən isə ilk verilişimi Mirşahinin və onun reallıqla yaxından uzaqdan əlaqəsi olmayan Real TV-sinə ayırmaq istəmirəm ancaq bir məsələ və bu məsələdə bir əmma var. Bu işin maraqlı tərəfi odur ki, əvvəlki tək auditoriyasını toplaya bilməyən, sürünməkdə davam edən bu dırnaqarası, dırnaqaçıq, dırnaq bağlı bu televiziya məhəngi əsəblərini cilovlaya bilməyib, efirdə jurnalistika etiqasını və kodeksini unudaraq söyüş söydü və söyməyə hələ də davam edir. Üstəlik, verilişin əvvəlində gətirdiyi tərbiyə və əxlaq nümunələrinin dərhal aldınca, verilişin quruluşuna baxsaq, bu mahiyyətcə Mirşahinin öz sözləri olsa da, əminin haradan gəldiyi bəllidir. Mirşahinin arxasında böyük güclərin dayandığını əlimdə fakt olmadan iddia edə bilmərəm, heç iddia etmirəm də. Ancaq bir haşiyəyə çıxıb nəzərinizə çatdırmaq istəyirəm ki, efir qaydaları haqqında mətbuat və televiziya radio şurasının nizamnamələri var ki, orada da efirdə etiqadan kənara çıxan jurnalist cəzalandırılmaqla kanal rəhbərliyinin cərimələnməsi nəzərdə tutulub. Ancaq nədənsə özünü söz nəhəngi sayan Ağayev Fətullaha, tfu, Ağayev Mirşahinə qaşın üstə gözüm var deyən olmadı. Nəysə, hakimiyyət deyəsən qərbdə yaşayan qəriblərin qəlminə çevrilib və Mirşahin kimilərin əli ilə onları vurmağa çalışır. İndi yığışacaq 3-5 zurna çalan jurnalist bir yerə başlayacaqlar staj dərsi keçməyə, ağıl öyrətməyə. Söz verənlərin söz verənliyinə elə bir neçə sözlə mən əlavə edim. Nədir? Bir yeni gənclik yetişib deyə ortaya çıxıb deyə xətrinizə mi dəydi? Yaxud da zərinizmi töküldü?